деньги. Когда? Сен данышмен дедің. Аңсыз данышмен. Баштан. Мен Сәбинә, Ясаман районы мәхкәмәсеннән qərar veriblər ki, mənə aliment məsələsinə görə 3 il bundan qabaq aliment məhkəməsinə görə mənə aliment veriblər ki, mən aliment almalıyam. Mən bu insanla, Allah verən Orxanla ayrılmışam. Bizim aramızda bir dənə uşağımız var, qız uşağıdır. Məhkəmə veriblər ki, mənə qərar veriblər ki, mən aliment almalıyam. Bir uşağıma 136 manat kəsiblər. Bunu göndəriblər icraçıya. Bir icraçı da olub, gətiriblər sonra bura Qara Qarayevin icraçına göndəriblər. Ondan sonra bu işinə baxmayıblar. Heç kəs işinə baxmayıblar. 3 ildir bunu axtarışa veriblər, axtara bilməyiblər. Pul ala da bilmirəm. 136 manatı qərarla pulumu ala bilmirəm. Göndəriblər buna icraçı, yəni icraçı tapa bilməyib. Mən tapmışam, gətirmişəm, polislərə təhvil vermişik. Gətirmişik bura məhkəməyə. Məhkəmədə bura Nizami rayonu. Rayonu məhkəməsinə göndərmişik. Gətiriblər bunu burada. Dünən mənim məhkəməm olub. Burada nə qərar veriblər, nə qərar verməyiblər. Mənim başıma dünən oynatışıblar. Qarşı tərəf artıq söhbət danışıb hakimə. Nəriman Mehdiyeva qarşı tərəfə. Mənə qarşı pis danışıb Nəriman Mehdiyev. Hakim heç nə onun işinə baxmayıb. Heç nə ona cəzasını verməyib. Mən dedim ki, ona cəzası, ağır cəzasını verin. Ki mənim 136 manatımı pulumu ödəsin. Amma bu qarşı tərəf mənim pulumu ödəməyib. Dünən başıma nə oynatıblar, bunu buraxılıb çıxıb gediblər. Xahiş edirəm mənə bir... İcraçı nə deyir indi? İcraçı heç nə deyir ki, indi saat gözləyin, saat 3-də sizə qərar verəcəyəm. O qərarla haray qıt gedin, şikayət edin. Əgər şikayətiniz varsa, Nərimandan şikayətiniz varsa, kimdən şikayətiniz varsa, hə, götürün, gedin onu aparın, şikayət edin. Xahiş edirəm, mənə kömək eləyin. Mən qalmışam, 3 ildə əlimdə kağızım var, sənətim var ki, qərarım var ki, mənim uşağımı qalma. Mənim uşağım xəstədir, uşağıma baxmalıyım, eləməliyim. Heç kəs mənə kömək də eləmir. Mən tək qadınam. Xahiş edirəm, mən bir dövlətdən xahiş edirəm ki, mənə kömək eləsin. Qərarım vardır mənim. 3 ilin qərarım var, kömək eləsinlər. Mənə dövlətdən mən kömək istəyirəm. Mən tək qalmışam uşağımla.